Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Nicat Səmədoğludur. Nicat bəy, hər vaxtınız xeyir, xoş gəlmisiniz studiyamıza. Sağ olun, çox sağ olun. Nicat bəylə biz Rusiya-Türkiyə münasibətləri və bunun regiona təsiri barəsində danışacağıq. Nicat bəy, təyyarənin vurulmasından sonra və qarşılıqlı ittihamlardan sonra bir-birinə üz çevirən Rusiya-Türkiyə bütün əlaqələrin üstündən xətt çəkdilər və indidən yenidən bir-birlərinə əl uzadılar və ilk əli də biz belə görürük ki, Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan uzadır. Bu nə deməkdir? Ümumiyyətlə, Rusiya-Türkiyə münasibətlərinə toxunduqda, əlbəttə, tarixi qısa bir rakurs eləsək, görərik ki, Rusiya-Türkiyə münasibətləri tarixən kifayət qədər gərginliklər çox yaşayıb. Yəni, ənənəvi, belə demək mümkünsə, ənənəvi Rusiya-Türkiyə müharibələrini yadırlar və hesablasaq, hətta mən bu yaxınlarda maraq üçün belə hesablamışdım, özüm təhsilim tarixçi olduğuna görə. Təxminən deyəsən, bir 13-ə qədər Rusiya-Türkiyə müharibəsi olub. Bu və ya digər regionlar uğrunda, əsasən, yəni öz ərazilərində yox, geosiyasi maraqları olan ərazilərdə, yəni burada Krim də var, Azov da var, Qafqaz da var, vəsair. Eyni zamanda son bu qarşı durma, müharibədə olmasa, yəni bir insident, kiçik bir insident deyə adlandıra bilərik bəlkə də, bir qədər bayağı səslənməsə, amma yəni samolyotun vurulması yenidən həmin münasibətlərin gərginləşməsinə gətirir. Əlbəttə, bu geniş miqyaslı bir müharibənin olmasına, Suriya ərazisində, yəni yaxın şərq ərazisində olmasını zəmin yaradacaq bir şey olduğuna inanmırdım. Yəni, dünya artıq başqa dünyadır, belə deyək. Amma kifayət qədər gərginliklər yarandı. Lakin bundan öncə bilirik ki, Rəcəb Tayyip Ərdoğanın qonşularla sıfır problemlər siyasəti. İndi Rusiya ilə düzdür, yəni quruda sərhədləri yoxdur, amma misal üçün indi suda sərhədləri olan dövlətlərdir, Qaradənizi yada salan. Bundan əvvəl Ərdoğan o siyasəti yəni bəyan edəndə Davutoğlu'nun konsepsiyası çərçivəsində, o vaxtlar Davutoğlu bir xarici işlər naziri idi və Ərdoğanın geosiyasi kursunun əsas ideoloğu idi. Bu həm də o demək idi ki, Türkiyə kifayət qədər Rusiya ilə də yaxınlaşma siyasətini aparırdı. Ümumi, hətta ondan əvvəl iqtisadi proyektləri, yəni geoiqtisadi cənub axını proyekti və s. yəni qaz borusu. Bəli. Həm də dövlətlər arasında mal dövriyyəsi, Rusiya vətəndaşlarının daha çox turist, yəni istirahət üçün daha çox Türkiyə, Antalya bilirik, bəli. Artıq Rus şəhərinə çevrilib və hətta İstanbulda, Antalya'da olanda tez-tez Rus, yəni Rus turistlərini, yəni iki addımdan bir adam qarşısına çıxırdı, bəli. Yəni Rus dilində danışan turistlər görürük, insanlar görürük və s. Bütün bunlar əlbəttə ki, Türkiyə-Rusiyanın yaxınlaşması və hətta Rusiyanın qərblə bir ara münasibətləri gərginləşəndə Gürcüstan hadisələrini yada saldı, 6 günlük müharibə. Hətta orada Türkiyə yadımızdadırsa, Ərdoğan təklif etmişdi ki, yeni bir platforma yaransın, hətta sülh və stabillik məncadə elə idi və bu platformada Türkiyə bir vasitəçi rolu oynasın. Bütün bunlar var idi. Lakin sonradan hadisələrin, proseslərin, geosiyasi proseslər bilirik ki, ara sıra tamamilə başqa tərəfə yönələ bilər. Bu belədir, qanun uyğunluq kimi səsləndirilməsə də hər halda belə bir fenomendir. Sonradan Rusiyanın Ukraynadakı siyasəti, Ukraynaya dair siyasəti, Krım işğalı, Krım tatarlarının, yəni o Krımda Krımın işğalını tanımaması və daha çox Türkiyənin Krım tatarlarının hüquqlarının müdafiəsi, yəni təhlükəsini müdafiəsini, hüquqların yox, təhlükəsinin mühafizəsini özünün bəyan etməsi ki, bu Türkiyənin bir borcudur, bir missiyasıdır dövlət kimi və soydaşları kimi, yəni Krım tatarlarının öz soydaşları kimi yanaşırdılar. Bütün bunlar əlbəttə ki, müəyyən gərginliklər yaradı və Qərblə Rusiyanın
arasında gərginliklərin yaranması, sonradan Rusiyanın da Suriyada hərbi əməliyyatlar keçirilməsi, hətta Qərbi də Türkiyəni Rusiyaya qarşı bir vasitə kimi istifadə etmək, yəni bu var. NATO, həm NATO-nun üzvü kimi, həm də Qərbin strateji bir müttəfiqi Rusiyaya qarşı istifadə etmək, əlbəttə ki, gərginliklər yaranır. Yəni Türkiyəni qabağa verdilər. Bəli, bu elədir. Yəni indi bu biz müxtəlif iddialar yaradıb bilərik, müxtəlif hadisələri şərh edərkən qeyd edə bilərik. Amma bu doğrudan da elədir. Yəni Türkiyədən istifadə etdilər. Putin də hətta çıxışında tam olmasa da. Bəlkə belə deyək, Türkiyəmiz çıxışı idi əlbəttə. Türkiyə hakimiyyətinin başında duran şəxsin çılğınlığından, emosionallığından istifadə etdilər desək düzgün olar. Yox, çılğınlıq deyəndə Rusiyandır. Vladimir Putin də kifayət qədər çılğın siyasətçidir. Bir qədər soyuq. Yəni Erdoğan kimi odlu alovlu populist çıxışları, ardıcıl çıxışlar etməsə də bilirik ki, Putin də kifayət qədər çılğın siyasətçidir. Və ifadələrində daha çox təhqiramiz sözlərə Putin bu və ya digər səbəbdən istifadə edir və elə təyyarənin vurulmasında da Putinin hər il keçirilən ümumi konfransında istifadə etdiyi tam, yəni konkret ad çəkməsə də, amma kimə ünvanlandığı həmin o təhqirami sözlər heç kim üçün yəni sir deyildi. Və Erdoğan da ki, bəli, çox düz qeyd elədi, bilir ki, kifayət qədər çılğın, amma mən inanmıram ki, burada təyyarənin vurulması çılğınlıqdan irəli gəlir. Amma bir qədər tarixə ekskurs etdiksə, mütləq şəkildə bir 2-3 il əvvəl də diqqət çəkməliyik biz. Rusiya, Türkiyə arasında böyük birlik barəsində söhbətlərin gəzdiyi vaxt idi və xeyli münasibətlər, belə deyək, sıcaqlaşmışdı türklərin özlüyünə desək. Yadınızdadırsa, 2008-ci ildə Erdoğanın təklifi, Erdoğanın Qərbdən hətta bir müddət deyirdilər ki, müstəqil siyasət aparması, hətta İranla yaxınlaşma. İndi çox söhbətlər gəlir ki, misal üçün qonşularla sıfır siyasət, neo-osmançılıq geosiyasəti və konsepsiyası iflasa uğradı. Amma bunu başqa cürdə qələmə verənlər vardı. Onlar Erdoğanın Qərbdən qisas almaq istəyi və arxa çevirmək istəyi və Rusiya İranla özünü göstərməyi. Erdoğan və onun komandası bilirik ki, hakimiyyətdə kifayət qədər, xarici siyasətdə kifayət qədər böyük iddialarla gəlir. Bəli, bəli. Yəni, neosmançılıq konsepsiyasını mən nahaq yerə səsləndirmədim. Davutoğlunun əsas müəllifi olduğu konsepsiya. Yəni, yaxın şərqdə yenidən qeqemonluğunu bərpa etmək bu digər şəkildə. Qərbdən, yəni, hamımız bilirik ki, Türkiyədə hərbçilərin Qərbə nə qədər yaxın olmağı, yəni hərbi elitanın Qərbə, daxildə hərbi elita ilə toqquşmalar, yəni, hətta toqquşmalar da deməkdir, artıq qarşı durmaya çatacaq. Yəni, əlbəttə, bu vətəndaş müharibəsində gətirməyəcək, amma qarşı durma var idi, yəni, kifayət qədər hərbçilər həbs olundu, kifayət qədər hərbi elitanın konstitusiya dəyişiləndən sonra da, yəni tam olaraq yox, amma hərbi elitanın o hegemonluğunun qarşısının alınması və s. və s. və s. Bu deməkdir ki, Erdoğan bir qədər müstəqil yeni bir geosiyasət, yeni bir xarici siyasət aparmaq istəyirdi. Belə olan halda əlbəttə ki, manevrlər olmalı idi. Bu nə qədər doğru idi, nə qədər səhv idi, bizim hətta bir çox siyasi şərhçilər tələsir. Nəinki bizim, həm Türkiyəmizə tələsir buna qiymət verməyə. Böyük birlikdən söhbət gedirdi, mən bayaq qeyd elədim və Erdoğanın emosionallığına gətirib çıxartmaq istəyirəm söhbəti və sıcaqlaşmışdı, dedim, hər iki tərəfin münasibətləri, amma bir türkmənlər məsələsi, Suriya məsələsi ortaya çıxanda və bombardıman məsələsi ortaya çıxanda Erdoğan, belə deyək, böyük, odlu, alovlu, sizin dediyiniz kimi çıxışlara başladı Erdoğan, və Rusiyanı ittiham etməyə başladı və bununla da bütün münasibətlər körlandı, bombardıman təyyarəsinin vurulması isə son nöqtəni qoydu və iki ölkə arasında bütün qırılmalar baş verdi. Bombardıman yəni, təyyarəsi deyildi məncə. Bombardıman təyyarəsi idi. Yəni, bu son nöqtəni qoydu, belə deyilmiz. Yəni, məsələ ondadır ki, bilirsiniz necədir? Türkiyə, yenə deyirəm... Yəni, öz siyasətin üstündən özü xətçəmiş yeni xarici siyasəsində tarixə ənənələri bərpa eləmək istəyirdi və Türkiyə bilirik ki, müsəlman dünyasının bir həmişə mühafizəkarı kimi, müsəlman dünyasının son nöqtəsi kimi, yəni ümumi müsəlman, xəlifəli bilirik ki, Osmanlı imperiyasına məxsusu idi. Sonradan Osmanlı imperiyası özü də yarı koloniya vəziyyətində düşsə də. Amma
bu missiyanı üzərində Erdoğan da hiss eləyirdi. Yani. Vaxtından Atatürk bu missiyadan bir qədər geri çəkildi ki, Türkiyəni xilas etsin və buna nail oldu. Amma sonradan, misal üçün, Erdoğan bu missiyanı özündə hiss eləyirdi və eyni zamanda əvvəlcə ki, türkçülük dünyasının yəni mühafizəkarı kimi, əlbəttə türkmənlərə qarşı elə bir siyasət yerdəndə Erdoğan susa bilməzdi. Bilirsiniz, biz bəzən deyirik ki, siyasətdə populisti, emosionallı filan, yəni elə Davos yəni formunda yada salı, orada da kifayət qədər emosional çıxış elədi və İsraillə münasibətləri korladı və həmin çıxış. Bəzən emosional, siyasətdə emosionallıq da vacibdir. Bu, amma sonradan yenidən barışmalı oldular, yenidən İsraillə. Bu da ki, ondan əsas baratını bir qədər çox edirsən, az edirsən. Erdoğan bəzən, misal üçün, ola bilər ki, bu tarazlığı gözləmir. Amma bir mənalı qiymət vermək bilirsiniz, ümumiyyətlə çətindir. Çünki biri var, necə deyirlər, o siyasətin özünü qurmaq, siyasətin başında. Amma belə bir misal da var Nicat bəy, deyir, dalaşan deyilə dalaşı barışmağa yer qoyasan. İttihamlar səslənirdi bir-birinə qarşı. Bilirik ki, çox güclü ittihamlar. Dövlətlər çox kəskin dalaşıblar sonra, amma zərurət yarandığıda barışıblar. Bax, indi zərurət nədir? Zərurət əlbəttə ki, regionda bir qədər bu, necə deyirlər, misal üçün, Erdoğanın son Putinə məktubu çox müzakirə olundu. Birdən-birə özdə? Bəli, birdən-birə məktubu. Gözlənilməz. Bəli, bəli. Hətta deyirlər ki, bir qədər indi ola bilər pis səslənsə də, həmin pilotun artıq meydi çürüyüb, hələ indi başsağlığı verirlər, belə deyil. Amma Erdoğanın Putinə münasibəti çox müzakirələr səbəb oldu, diskusiyalara səbəb oldu, həm dövlətdəki siyasətçilər, dövlətlər arasında, həm siyasi şəxslər arasında, Türkiyədəki, Rusiyadakı, Azərbaycandakı, həm siyasətçilər arasında, deputatlar, həm elə sosial şəbəkələrdə də, Azərbaycanda da buna müxtəlif xeyli reaksiya var. Bəli. Hətta mən bir zarafatça bir status yazmışdım ki, Erdoğanla Putin bilsəydi ki, Azərbaycanda nə qədər müşavirləri var. Yəni, hamısı təkliflər verirdi ki, belə eləməli idi, düz elədi, düz eləmədi, necə elədi. Mən bir mənalı deməzdim ki, düz elədi, səhv elədi. Orada da müxtəlif yəni, versiyalar irəli atıldı ki, düzdür, məktubun mətni tam olaraq göstərilmişdi türkçə. Orada bəziləri deyirdi ki, bu bir mənalı üzrdür. Yəni, bəziləri deyirdi ki, başsağlığı olsa, başsağlığı kimi təklif olunsa da, üzüntü kimi yəni, səslənilsə də hər halda elə üzrə bərabər bir şeydir. Bəziləri dedi ki, bu bir diplomatiyadır, burada bir səhv yoxdur. Hətta yəni, yaxın dostum Erkin Qədirliyin də maraqlı bir fikri var idi ki, bu siyasətdir, bu diplomatiyadır, burada lap üzrdə səslənibsə də, bu diplomatik bir addımdır. Lakin Türkiyə, Rusiya bombardımanını siz qeyd etdiyim kimi vurması artıq Rusiya bir mesajdır ki, Türkiyənin hava sərhədlərində vurulmamışdır, Suriyada vurulmuşdur. Türkiyənin hava sərhədlərində. Hava sərhədlərində, amma Suriyanın sərhədlərində. Hə. Amma ki, yəni Rusiya artıq bir mesajdır və Rusiya inanmıram ki, bundan sonra ümumiyyətlə Türkiyənin bu və digər halda hava sərhədini pozsun ya yəni, hər hansı bir maraqlarına... Hansısa bir riskə geçsin. Yəni, hərbi müdaxilə etsin. Bu fikir də çox maraqlıdır yəni. Regionda vəziyyət dəyişmişdi Nicat bəy bu hadisədən sonra. Elə Türkiyənin özü də, elə Azərbaycanın özü də bir qədər qərbə artıq meyillənmişdilər. Eyni zamanda Rusiyada tək qalmışdı. Rusiyada yavaş-yavaş çökməyə doğru gedir deyə belə fikirlər vardı. İndi bu iki hegemonluq iddiasında olan dövlətin birdən-birə birləşməsi və yeri gəlmişəm. Bundan əvvəlki dövrdə də Rusiya-Türkiyə münasibətlərinin yaxşılaşması dövründə də Azərbaycan bir növ vasitəçilik missiyasını həyata keçirirdi və indi də vasitəçilik missiyasını həyata keçirən bir ölkə kimi tanınır. Regionda vəziyyətin dəyişməsindən öncə, elə onu şərh etməzdən öncə, region didəyəndə biz əlbəttə daha çox Cənubi Qafqazı tuturuq. Ondan öncə çox doğru qeyd elədiniz ki, Rusiya ilə Türkiyə münasibətlərinin bu son zamanlar biraz yenidən yaxınlaşmağa doğru gedməsi. Hətta bilirik ki, Putin Rusiya turistlərini çağırdı. Bəli, bəli. Bəyan etdi ki, təzdən Türkiyədə istirahətlər içinlər. Amma indi Rusiyanın iqtisadi, bəzi kinayələr də səsləndi ki, Rusiya iqtisadi vəziyyəti, iqtisadi durumu vətəndaşlarına təsir edibsə, bu onların imkanlarını, yəni geniş miqyasda.
imkanlarına da təsir edib yəqin ki, söhbət onda deyil. Bu yanaşma, yəni münasibətlərin yaxınlaşması hiss olanda indi təəssüf ki, unutmuşam, Türkiyənin hər hansı bir rəsmisi konkret çıxış etdi ki, hər halda mən saytların birində oxudum, bu yaxınlaşmada vasitəçi Azərbaycan olur. Bəli. Azərbaycan vasitəçiliyi əlbəttə Rusiya ilə həm sərhəd dövlət olması, Rusiya ilə tarixi münasibətlər, Rusiyanın tərkibində olması uzun müddət, Azərbaycan siyasi elitasının bir çox hissəsinin Rusiya ilə kifayət qədər yaxın münasibətlərinin olması, şəxsi münasibətlərinin yaxın olması və Türkiyə eyni zamanda Azərbaycanla həm sərhəd dövlət, yəni bir dövlət, iki millət, qardaşlıq münasibətləri ona Azərbaycan vasitəçiliyini yəni zəruri qənaət bəxş edir və bu gözlənilən bir şeydir. Başqa şeydir ki, onu çox doğru qeyd elədiniz ki, keçən yazda Azərbaycanla Türkiyənin yenidən qərbə üz çevirməsi və Azərbaycan üçün bu daha yeni bir dönəm idi, bir mənalı yəni üz çevirməsi. Türkiyə-Rusiya münasibətlərinin yəni kəskinləşdiyi bir dönəmdə İlham Əliyevin Türkiyə səfəri, Ərdoğanla çox belə qardaşyana isti münasibətlər göstərilməsi, ondan sonra Qərbə səfəri, Obama ilə yəni şəkli hətta, yəni ilk məncə, rəsmi deyilə biləcək bir görüşü idi və s. Bu, əlbəttə ki, Rusiyanı qıcıqlandırmaya bilməzdi. Və sərhəd boyu həmin hadisələr elə gedərkən sərhəd boyu Erməni-Azərbaycan yəni qarşı durmasının kəskinləşməsi, Azərbaycanın hətta bir qədər irəliləməsi və s. Hətta ilk yəni xəbərlər səslənəndə ki, vəziyyət kəskinləşib, yəni artıq hətta iri miqyaslı döyüşlər gedir sərhəddə, elə bir söhbətlər var idi. Həmişəki kimi belə bir söhbətlər yaratdı ki, yenə Rusiya öz maraqlarını yəni təmin etmək üçün yenidən Dağlıq Qarabağ ərazisində və zəbt olunmuş ərazilərdə, Dağlıq Qarabağ ərazisi yox, zəbt olunmuş ərazilərdə hadisələrin yenidən kəskinləşməsində yəni rolu bir mənalıdır. Belə bir səslənmiş. Sonradan yəni hətta başqa bir fikir səslənildi ki, Azərbaycanın irələnməsi və Ermənistanın kifayət qədər canlı qüvvəsini məhv etməsi, texnikasını məhv etməsi Rusiyanın sakit razılığı ilə baş vermişdir. Yəni bu söhbətlər. İndi bunun nə qədər doğru, səhv olduğunu gərək bu birisi pərdə arxası söhbətlər ilə pərdənin arxasında qalır. Biz onları hər halda hadisələrə baxıb şərh edə bilərik. İndi narahatlıq yaradan odur ki, Azərbaycan yenidən qərbi üz çevirə bilər. Bir çoxlarında bu narahatlıq yaradır. Və bu birliyin, bu Rusiyanın iki dövlətin yanında ola bilər. Rusiyanın əlbəttə ki, bir mənalı narahatlığı həmişə postsovet məkanının önəmli bir hissəsində qərbin maraqlarının bir mənalı təmin olunmasıdır. Bu bir mənalıdır. Yəni bu həm sudadır, həm quru sərhədlər, həm sudan, misal üçün, bizə yaxın olan Xəzər dənizi, Xəzər hövzası, yəni hələ hüquqi statusu müəyyən olunmasında Lavrov kifayət qədər həmişə çıxış edir ki, başqa dövlətlərin burada hərbi qüvvələrinin olması, yaxud misal üçün Transqafqaz, Transxəzər borusunun keçirilməsi və s. Bu həmişə əlbəttə ki, Rusiyanı qıcıqlandırır və bu aydındır. Çünki Rusiya bilir ki, həmin bu ərazidə hegemonluğunu bərpa etmək üçün qərbi kifayət qədər buradan uzaqlaşdırmalıdır. Azərbaycanda qərbə yaxud Rusiya üst tutmaq ənənəvi olan çox vektorlu siyasət yeritmək, manevr etmək siyasəti. Əlbəttə ki, bəziləri bunu daha çox subyektiv yəni faktorlarla əsaslandırırlar, bəziləri yox, bunu obyektiv faktorların olmasını qeyd edirlər. Amma məncə burada hər ikisi yəni mövcuddur. Burada əlbəttə ki, subyektiv faktorlar da var. Bayaq qeyd etdiyim kimi, Azərbaycanda siyasi elitanın konkret şəxsləri, bir çox şəxsləri və bu hətta onların keçmiş fəaliyyəti ilə də asılıdır Sovet İttifaqı yəni dönəmindən. Sovet kadrları. Hə, yəni bu da Sovet kadrlarıdır, bilirik ki, və
bu yenidən qərbə yönəlmək hətta bunların nəinki ideologiyasına, dünya görüşünə uyğun deyil. Və onların Rusiya ilə kifayət qədər şəxsi sıx münasibətləri bu amili, subyektiv amili yəni önə çıxardır, qabardır. Eyni zamanda biz bilirik ki, Azərbaycanın siyasi elitaların maraqları heç də həmişə dövlət prioritetlərinə qulluq eləmir. Azərbaycan dövlətçiliyin prioritetlərinə, bunu bir neçə dəfə qeyd eləmişik. Burada yəni yenə də şəxsi maraqlar, hakimiyyətdə qalmaq. Yəni, çünki həmişə qeyd olunur ki, Azərbaycanda hər hansı bir siyasi qüvvənin hakimiyyətdə qalmağı bir mənalı olaraq Rusiyadan asılıdır. Yəni, Qərbin müxtəlif institutları burada fəaliyyət göstərə bilər, Qərbinə müxtəlif iqtisadi, geosiyasi proyektlər qurula bilər, onların təmin olunması qurula bilər. Azərbaycanın siyasi elitalarının Qərbdə kifayət qədər iqtisadi maraqları ola bilər, maliyyə maraqları ola bilər və s. və s. maliyyə vəsaitləri. Amma geosiyasi bir gerçəklikdir ki, hər halda burada daxili siyasəti də kifayət qədər Rusiya formalaşdırır. Bu da yenə deyir, subyektiv amildən obyektivliyə keçir. Amma başqa bir obyektiv səbəb də var. Azərbaycan dövlətçiliyi maraqları daxilində. Başqa bir səbəb də odur ki, Rusiya istədiyi dönəmdə, yəni bunu Ukraynada da görmüşük, yəni postsovet məkanında separatçı ocaqların əsas dəstəkləyicisi kimdir? Bunu bir mənalı hamı biz bildirik ki. Hər hansı bir separatçılar ocağını qeyd eləsək, postsovet Gürcüstan mı deyim, Moldova mı deyim, Ukrayna mı deyim, Azərbaycan mı deyim, bunu bir mənalı bir şəkildə qeyd olunur ki, bunun əsas dəstəkləyicisi Rusiyadır. Və belə olan halda, son olaraq Ukrayna yəni, misalında bunu gördük, belə olan halda bir mənalı olaraq Rusiyadan üz çevirib, yəni deyirlər ki, Ukrayna etdi bunu. Ukrayna kifayət qədər ərazisini itirdi və o ərazisinin bərpası nə vaxt təmin olunacaq da hələ. Yəni, Sual altındadır, hansı müddətə təmin olunacaq və təmin olunacaq mı ümumiyyətlə? Çünki belə ki, Ukrayna ikidilli bir dövlətdir və Rusiyaya kifayət qədər, yəni biz Türkiyə ilə nə qədər yaxınıqsa, hətta deyərdim ki, Ukrayna Rusiya ilə daha sıx kulturoloji, daha sıx tarixi əlaqələri var. Çünki orada əhalinin böyük bir hissəsi də olmasa, yəni şərqi Ukraynanı qeyd edir, mən özüm kifayət qədər yaşamışam bir neçə il orada. Onlar rus dillidirlər. Yəni, hətta onlar rus dilli yox. Özlərini Ukrayn kimi milli samoidentifikasiya eləmirlər. Onlar özlərini məhz rus kimi desələr. Və Ukraynanın şərqi tarixən qeyd eləsək, doğrudan da belədir ki, Malorossiya deyirlər, küçük Rusiya. Rusiya imperiyası daxilində, yəni Rusiya imperiyasının bayrağın sancdığı ərazi olub. Bu da var yəni. Ona görə bunu qırağa qoysaq, amma başqa tərəfin götürsək, separatçılığın əsas ocaqlarının dəstəkçisi Rusiyadır. Və Azərbaycan belə olan halda böyründə həm də düzdür, bizim siyasi elitalar, deputatlar qərblə hər hansı bir dialogda bundan spekulyasiya etməyi də sevirlər. Səməd Seyidov kimi, misal üçün, bizi sendviç kimi əzirlər. Amma başqa bir tərəf də var ki, deyir, bunun bəzi gerçəklikləri də var. Yəni, başqa bir cənubdan da həmsərhəd dövlət olan İranla da Azərbaycanın kifayət tarixi problemləri olduğuna görə və şimaldan Rusiya ilə problemləri olduğuna görə və eyni zamanda Ermənistanla da konkret qarşı durması olduğuna görə bu Rusiyanın Rusiyadan bir mənalı üz çevirmək artıq bir qədər əlbəttə ki, müəyyən suallar, müəyyən hadisələr törədə bilər. Təşəkkürümü bildirəm, Nicat bəy. Sağ ol. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız siyasi şərhçi Nicat Səmədoğlu idi. Biz Rusiya-Türkiyə yaxınlaşması və bunun regiona təsiri barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.